Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatlarının dövlət katibi Antony Blinken ve Qərb ölkələrinin Xarici İşlər Nazirləri Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun sədrliyi ilə keçirilən BMT Təhlükəsizlik Şurasının sesiyasında iştirak etmirlər. Həmçinin sesiyada daimi nümayəndələr səviyyəsində Böyük Britaniya və Fransa da iştirak edir.